Tur da Azərbaycan 2016'nın artık sonuncu, 5-ci mərhələsidir. Bu mərhələdə idmançılar 158 kilometr məsafəni qeyd etməyə çalışacaklar. Qeyd edək ki, 2-ci, 3-cü mərhələdə qalib gələn komandamız bu mərhələdə də qalib gələrsə, yarışın qalibi adını qazanmağa yaxın olacaq. ...791 kilometrin son 158 kilometri burada yekunlaşacak. Qeyd edək ki, vurulacaq 5-ci dövrənin bu 2-ci etapıdır. Finişdən əvvəl hər kəsin həyəcanla izlədiyi turnirdə Azərbaycan Velosiped İdmanı Federasiyasının vitse-prezidenti Sabir Əkbərov CBC Sporta verdiyi müsahibəsində komandamızın güclü olduğunu və yekunda qalib gələcəklərinə inandığını bildirdi. Bizim üçün çox qürur verici bir haldır ki, komandamız bu ilki yarışa həqiqətən də çox yaxşı hazırlaşıb. İki mərhələdə qalib oldular. Dünənə qədər birinci yerdəydilər. Təəssüflər olsun ki, dünən yarışdı. İkinci yerə düşdü. İndi bugün uşaqlar çalışırlar ki, onun əvəzini çıxsınlar. Və indi gördünüz, axırdan əvvəlinci dairə getdi. Bizim Mugirli birinci iki nəfərlərdən biri idi. Düşünürəm ki, komanda taktikanı düzgün seçib, çünki bundan qabaqki dövrədə komanda hamısı bir yerdə demək olar ki, gedirdilər, pelotonun tərkibində idilər. Amma əsas mübarizə indi başlayacaq, sonuncu mərhələdə. Hər halda biz ümidliyik, düşünürəm ki, yaxşı nəticələr olmalıdır. Olmalıdır, çünki bizim komandamız buna layiqdir. Gərgin və maraqlı idman mübarizəsi şəraitində keçən yarışın sonuncu mərhələsini izləyənlər arasında CBC Sport Telekanalının baş direktoru Volkan Üstə var idi. O, bu turnirin keçirməsini ölkəmiz üçün mühüm olduğunu bildirib. Turnirimiz çox güzəl geçiyor. Azərbaycanda müthiş bir güzəlliyi yaşıyoruz. Velosiped sporu zaten aslında ülkenin güzelliklerini göstərən, her bilinmeyen köşesinden bize görüntüler gösteren de çok güzel bir organizasyon. Tur da Azerbaycan organizasyon olarak da çok başarılı. Sporcularımız inşallah çok başarılı olacaklar burada. İsteriz ki zaten Azerbaycan bayrağı dalgalansın. 5-ci mərhələ öncəsi Avstriyanın Filber Mayer klubuna 1 dəqiqə 21 saniyə uzan sinirji Baku yekunda nəinki geriliyi aradan qaldıra bildi. Velosipedçilərimiz Filber Mayer'ı qabaqlayaraq yekunda rəqibi 7 dəqiqə 14 saniyə qabaqlamağa da nail oldular. Bəli, bu da son. Tur de Azərbaycan 2016'nın komanda hesabında qalibi Azərbaycan velosipedçiləridir. Komandamızın üzvləri bu qələbəni onları dəstəkləməyə gələn azarkeşlərə həsr etdiyini vurğuladılar. Mərhələnin qalibi olduq. 5 etabın ikisinin qalibi olduq. Yəni, mərhələdə işimizi gördük. Əsas biz istəyirdik ki, bir etabı qalibi olmaq. Biz bonus olaraq 2 etabın qalibi olduq. Ümumi hesabda da o ilk onluqda idmançımız. Komanda hesabında birinci olduq. Əsas işlər bizim önümüzə qoyulan birinci olmaq idi komanda hesabında. Olduq, çalışdıq. Sevindirdik sponsorları, bizə dəstək olan insanları, bura yığılan Azərbaycan SP təvəzkərlərin. Güclü komandamız var. Bu turnirdə 2 dəfə qalib gəldik. Sonda sevinən tərəf biz olduq. Bizi dəstəkləməyə gələn hər kəsə, xüsusən Azərbaycanlı azarkeşlərə təşəkkürlərimi bildirirəm. O da qeyd edək ki, 5-ci mərhələnin qalibi marşrutu 3 saat 41 dəqiqə 46 saniyəyə başa vuran Almaniyanın Bora Argon 18 klubunun üzvü Mikael Schwarzman olub. Ən yaxşı sprinter kimi yaşıl rəngli Sokar köynəyinə Avstriyanın Filber Mayer klubunun üzvü Daniel Şorn gələnib. Rusiyanın Prokontinental Gazprom Rusvela komandasının velosipedçisi İldar Arslanov ən yaxşı gənc velosipedçi kimi bənövşəyi rəngli Ata Holding köynəyinə sahib çıxıb. Yaponiyanın Bridgestone klubunun üzvü Thomas Lewis isə ən yaxşı dağ velosipedçisi kimi qırmızı rəngli Azal köynəyini qazandı. Ən yaxşı Azərbaycanlı velosipedçi üçün nəzərdə tutulan Azərbaycan Velosiped İdmanı Federasiyasının köynəyini isə yığma komandamızın üzvü Azərbaycanı Rio 2016 yay olimpiya oyunlarında təmsil edəcək Maksim Averin qazandı.